Göyçay rayonu Hacalı kənd sakini Salmanov Elbrus Ələskəroğluna məxsus evdə oğurluq hadisəsi qeydə alınıb. Oğurluq vaxtı evdə heç kim olmayıb. Ev sahiblərinin sözlərinə görə, səhər saatlarında Qəbələ rayonundan nişana gediblər. Qayıdıb gələndə isə evdəki vəziyyəti görərək 102 xidmətinə müraciət ediblər. Gəldim evdə, gördüm ki, şüşəni sındırıblar. Giriblər içəri. Girmədim evə, polisə zəng elədim. Polisə gəldilər, yazdılar, pozdular özləri. Qəbələyə getmişdim, Qəbələ nişana, üzü taxtıya. Qəbələdən gəldim, gördüm ki, girdim evə. Evə girdim, gördüm ki, evi yarıblar. Evə pəncərəni sındırıb daxil olan naməlum şəxs mənzildə axtarış keçirdikdən sonra televizorun altındakı 590 manatı və DVD playeri oğurlayaraq evi tərk edib. 590 manat pul olub burada. Televizor aldım, onunla para. Hadisə yerinə gələn Göyçay rayon polis şöbəsinin əməliyyat üzrə müvəkkili polkovnik leytenant Faiq İlyasov və polis əməkdaşları evə baxış keçirib. Faktla bağlı Göyçay rayon polis şöbəsində araşdırma aparılır. Gülşən Aslanova, Tural Türksoy, Kanal S Xəbər.